Salam dostlar, Trigintersept.com kanalına baxırsınız və mən Trigintersept-im həmişəki kimi və bu dəfə sizin üçün dünyada ən ziyankar quş olan tapın görün hansı quşun oyununu çəkirəm. Untitled Goose Game, adsız qaz oyunu. Gördünüz də xırt səylədi oradan. Və bəşəm qazları mən bəyənirəm, prosta qazların gözünün içinə baxana qədər, çünki gözünün içinə baxanda deyirlər ki, belə sən canını alaram, sən ruhunu əmərəm. Nə isə uşaq vaxtı çox qorxurdum qazlardan. Topdum hə. Ha, topdu. İndi məqsəd nədir bəşə burada ümumiyyətlə? Oha, qapı qırıldı, düşdü. Ha, x ilə qanadlarını açırsan, a, ləzzət edir qazın yeri kimi. Antistres deyə bu. Hə, indi məqsəd nədir burada? O, standart olaraq bütün oyunlarda tabı vuranda onsuz da missiyalar menüsüdür. Nə deyir? Get into the garden, bağa girir. Obşim, bağı saxlayan adam, groundskeeper şeydir, bağban. Bağbanı sula, ıstat. Pis şey başa çıxdım bunu, nə isə. Bağların açarlarını uğurla, sonra... Bağbana paltar, papaq taxdır, öz papağını, elə ki, öz papağını taxsın, kepkasını, şləpasını, nə bilim, nə deyirsiniz buna? Hə, Reckon the lake nədir? Bilmirəm, Reckon sözü nə deməkdir. My English is very bad. Hə, piknik istifadə elə, piknik elə. Piknik, piknik şeyinə edə bilir, yorğan, döşək. Plədinə, yaxşı, piknik plədinə gətir, sandviç gətir, alma gətir, pumpkin, balqabaqdır, balqabaq, bu nədə, markov yer kökü, jəm nədir, jəm, mürəbbə, termos, radio, basket şeydir, KFC basket, lapatqadan gət görüm, bunu götürdük, yaxşı, bu nədir bilmirəm, lazımdır bizə, nəysə, radionu görmüşkən aparaq piknik yerinə. Almadı, bir də sandviçdir, sandviç. Davay, apar, çox, bu qazlar var, çox quşlardır, çox ziyankar. Qırıl ə burdan! Dayan, az qala götürmüşdüm açarları. Götürdüm açarları, sən ölü götürdüm. Sən ölü götürdüm açarları. Vejinə də olmadı. Sən ölü. Getdi. Getdi, bir dən bundan götürək. Bizə bir dən bundan lazım idi götürmək. Satarsan, bax, götür, gəl göt görüm, götün çatır, gəl göt. Aha, su elədim, su elədim. O, gəldi! Əlimdən aldı, özdə bilsiz, əlimdən alır, aparmır, başa düşsən, aparmır. Yəni, aparsaydı dərd yarı. Magnetofon da yaddan çıxdı, gördünüz? Davay, apar. Ən quş də bu. Bağban ara getdi. Yaxşı, nə qaldı? Vedrə lazımdır bizə, bir də burada sandviç var. Bax. Get, qırıl burdan, qırıl burdan deyirəm sağ. Qırıl burdan deyirəm. Sol üstün, gədalaşaq, bülə, qoy yerinə, Maverə bilə. Qaytar bilə. Bıraxdım, ala bax. Ver bilə balqalığı. Ver da, ver, maver. Gəl, mən də acıqla birini də götürəcəm, sən bax, bilə. Mən də birini də götürəcəm, sən bax. Bilət.
Mənim də blət. Mən də bunu götürəcəm ona nə. Mənim nə bir gəl. Başını yaxşı qatdıq. Of, of nə bir elədi. Of. Of nə ləzzətli elədi. Of. Of içində qaldı bağbanın. Of, bıtırbırt orada qaldı. Of nə elədim ha, bağbanın nə içinə qoydum ha. Of. Nə qaldı ə bilət, nə lazımdır bizə? Qula bilə. Put ola bilə. Ver bura açar bilə. Ver bura bilə təçarı. Buna baxa ya, hər şey götürdü. Ay, nə bağbanda bir dənə markovu qıymadı da bizə. Ha, nə qarasan, ay sən. Nə qarasan, hə? Mən də balqabağını götürüm, sən bax. Qoy açılsın, su tökülsün bilə. Ə, mənə nə? Mənə nə? Mən bilet, qazan bilet, mənim ***ma deyilə işinə. Nə yadından çıxdım rəbbə. Aha, termozla şey qaldı. Mən nə ***, mən suyun içinə atıram. Mən qazan bilə. Nə arasan bilə, nə arasan nə bilet ma. Nə arasan, zoram vuram. Nə arasan. Buna bax, qovmağına bax mən. Vsyo bilən, termozum mənimdir. Mənimdir termoz, bax, bax, bax. Suyun içinə, ay, qazın gücü çatmır. Nəysə, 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 termoz da gətirdi bilə, termoz da gətirdi. Termoz da buradadır. Tak, nə qaldı? Tak, balqabaq. Pumpkin bilə. Pumpkin axırda eləyək. Balqabaq pumpkindir, bizə vedrə lazımdır. Vedrə yəqin ki, bunu nəzərdə tutur da. Başqa vedrə görmədim axı burada mən. Bax, buradakını nəzərdə tutur yəqin ki. Ədi, dəymə də, bırax da, nə olar ki? Aladı, mən də açarını götürdüm sən. Nə arayacaq indi? Nə arasın indi? Gəl görüm. Gəl bilə. Gəl bilə. Gəl bilə. Gəl bilə. Yənmədin, yənmədin. Yənmədin, ha ha ha. Nə x***. Ala, ala, ala. Orta barmaq göstərirəm. Olmayan əlimlə. Ah. Nə oldu? Uy bilə, hə. Nə tər elədi, nə onu? Ədi, götür, fırra bu tərəfə qoy, açarı götürə biləyim. Bə, bu nə tangodur bilə? Qal bilə çöldə. İçərdə də dur. Ay bilə, basketo deyilmiş, hə. Basket buymuş. Nəsə, bəxtən əzət çəkirdik boş-boşuna. Nəsə, əlavə, o, əlavə şey heç vaxt artıq deyil, dəvə bilə. Vsyo, piknikimiz də oldu. Gələ, gələ, çar götür qapını at. Davay, tez-tez. Ala, sıdatdın mı sən? Gəl qapını çək. O, bilə. Bir nəfəs onlara Hitler oxşur, bilə. Mən onun küt-küt suyun içini sıdadım və salam, nə qar sən edəsiz, sən gəl götür apar. Bunu prosta gölün içinəcə atım. Vsyo, indən sonra nə qarşısan elə. Bunun götünə soxmaq olar, gətin götünə soxmaq, alınmadı yaxşı. Amma yaxşı dənəməkdir. Təxmin elədim. Ləzzət elədi. O, orada vurduğu yerdə qək elədim. Barmağını vurdu. Bilə, nə oldu? Bir dənə barmağına vuran kimi öldün. Bəylər, bu bölümü burada bitirirəm. Ta bilmirəm, papağa necə ona taxdırmağı, geyindirmək olar. Təklifləriniz varsa, bir dənə aşağı rəyə yazın, videonun altına rəyə yazın ki, filan şey ilə eləyirsən onun papağını. Hə, mən də onu gələn bölümdə yeni bir bölüm çəkib davam edirəm. Bu, bizim ən ziyan verici quş növünün, məcaz mənə də deyirəm də, yəni ətdir, yumurtadır, nə isə. Nə danışırdı, nə bilət mən, yadımdan çıxdı. Və obşim, bəylər, sizlə Untitled Goose Game oyununu oynayırdıq.
Mən Septem. Əlbəttə videolarda görüşənə dək. Hələlik.